güzeldir. Çok güzeldir. Bizim Azerbaycan'ın manzaraları hemşe güzel olmuştur. İndi de 100 il, 1000 il, milyon il bundan qabaqda. Bir etrafınıza nəzər salın. Azərbaycan torpağı gözəl olduğu qədər, həm də səxavətlidir. Siz təsəvvürünüzə gətirin ki, 500 min, 600 min il bundan qabaq, həmin bu meşələri səyahət edirsiniz. Meşələrdəki aləmlə, təbiət bolluğu ilə tanış olursunuz. Doğrudan da, İlk insanların dolanması üçün burada hər cür nemət vardır. Lakin onlar bu nemətlərin yeganə sahibləri olmamışlar. İbtidai insanlar öz maddi ehtiyaclarını ödəmək və yaşamaq üçün daima çıxış yolları axtarırdılar. Onlar müxtəlif daşlardan əl çapacaqları düzəldərək, bütün günü dərələri, meşələri, çay kənarlarını dolaşır və özlərinə azuqa axtarırdılar. Bu axtarışlar zamanı insanlar ağır təhlükələrlə qarşılaşırdılar. Onların həyatı son dərəcə ağır və təhlükəli idi. Odur ki, insanların yarıdan çoxu, hətta 20 yaşına qədər yaşaya bilmirdi. Çoxlarını yırtıcı heyvanlar parçalayır, bəziləri isə acından və soyuqdan ölürdü. Qədim insanların da yaşamaq eşqi həmişə qalib gəlirdi. Onlar vəhşi heyvanları ovluyur, ətindən və dərisindən istifadə edirdilər. Hər dəfə ki uğurlu ov, bu insan dəstələrinin böyük sevinç və fərəhinə səbəb olurdu. Lakin bunlar, ibtidai insanların bütün ehtiyaclarını ödəmirdi. Onlar, təbiətin amansız qüvvələrindən qorunmaq üçün hər şeydən əvvəl özlərinə sığınacaq axtarmalı olurdular. Belə əlverişli yerləri onlar ancaq sıldırım qayalıqlarda, nəhəng dağ ətəklərində tapa bilirdilər. Mağaraların təbii yolla yaranması üçün neçə yüz min illər vaxt lazım gəlmişdir. Yağışlardan sonra əmələ gəlmiş dağ selləri birləşərək, güclü bir axın əmələ gətirir. Bu dağ çayı özünə yol aça-aça irəliləyir və nəhayət dağ şəlaləsi kimi hər hansı bir yüksəklikdən aşağıya, bir nöqtəyə tökülməyə başlayır. Güclü su tədricən yeri ovur və müəyyən vaxtdan sonra özünə çıxış yol axtarır. Gördüyünüz bu mağara da bu yolla,
yani suyun təsiriyle yaranmış ve tedricen büyüyerek böyle bir görkem almıştır. Bu iptidai insan düşergeleri hakkında efsaneler, xalq rivayetleri vardır. Güya təbii mağaraları vaxtıyla dünyada hökm sürmüş, nəhəng divlər qazıb düzeltmişler. Əslində isə, mağaralara heç bir bəşər əli dəymədən, müəyyən iqlim şəraiti ilə əlaqədar olaraq, suyun təsiri nəticəsində yaranmışdır. Son zamanlar, planetimizdə aşkara çıxarılmış nadir və nəhəng mağaralardan biri də, Azərbaycan arxeologlarının Füzuli rayonunda kəşf etdikləri Azıq mağarasıdır. Azıq mağarası, 6 böyük salondan və 2 tunelvari çıxış yollarından ibarətdir. Böyük salonun ölçüsü 3000 kvadratmetrdən çoxdur. Mağaranın ümumi uzunluğu 600 metrə qədərdir. Hündürlüyü isə 25-30 metrə çatır. Salonların tavanı gümbəzvari zəngi xatırladan qüllələrdən ibarətdir. Bu qüllələr bir-birindən gərdək şəkilli, bəzəkli nəhəng daş pərdələrlə ayrılır. Buradakı təbii qaya rəfləri, stalaktit və stalagmit dirəklər də çox maraqlıdır. Mağaranın içərisi ilk görünüşdə top lüləsinin daxilindəki civləri xatırladır. Onun yan divarları yarım dairəvi tağ şəklindədir. Bu təbii quruluşa mağaranın həm giriş, həm də çıxış tunellərində rast gəlmək olur. Buradakı müxtəlif formalı stalaktit və stalagmitlər də çox maraqlıdır. Bu dişli stalaktitlər bir növ iri dişli mişarları xatırladır. Bəzi yerləri isə buz sırsıramalarına oxşuyur. Təbiətin yeraltı aləmdə yaratdığı bu möcüzələr, əsrlərdən bəri xalq arasında bir çox əfsanə yaratmışdır. Baxın, bu stalaktit son vaxtlara qədər daşa dönmüş qadın kimi təsəvvür edilmişdi. Həqiqətən, buradakı stalaktitlərin bəziləri öz formaları və görünüşlərinə görə təbiətdə olan bir çox əşyalara və canlılara bənziyir. Əsrlər boyu mağaranın tavanından damcılayan əhəngli su, əhəng daşından stalaktitlər və stalagmitlər əmələ gətirmişdir. Mağaranın daxilində olan salonlar sanki mahir bir memarın əli ilə yaradılmışdır. Bunlar bir-biri ilə əzəmətli tağ şəklində birləşdirilmişdir. Salonların divarlarındakı bu müxtəlif rənglər, xaricdən mağaraya hopan suların axıntısından və daxildəki buxarlanmanın təsirindən əmələ gəlmiş təbii boyalardır. Thank you.
Təbiyyət yer altında ecazkar bir aləm yaratmış. Divarlara füsünkar bir gözəllik vermişdir. Sən bir təbiyyətin hökmünə bax. Bunlara ki, rəssam fırçası dəyməmişdir. Daş dövrünün insanları uzun müddət belə təbii mağaralarda yaşamış və güzəran keçirmişlər. Minilliklərin şahidi olan bu qaranlıq mağaraların sirri əsrlərdən bəri açılmamış qalmışdır. Bugün isə həmin mağaralar alimlərimiz tərəfindən elmi tədqiqat obyektinə çevrilmişdir. Azıq mağarasında aparılan arxeoloji qazıntılar nəticəsində müxtəlif dövrlərə aid 8 təbəqə aşkar olunmuşdur. Hər bir təbəqə cəmiyyətin inkişaf tarixinin epoxalarından maraqlı xəbərlər verir. Azıq mağarasında açılmamış sirrlər çoxdur. Bu mağara öz elmi əhəmiyyətinə görə nəinki Azərbaycan arxeoloqlarının, hətta dünya arxeoloqları və bioloqlarının da böyük marağına səbəb olmuşdur. Azıq mağarası ilk dəfə 1960-cı ildə arxeoloq Məmmədəli Hüseynov tərəfindən aşkara çıxarılmışdır. Son qazıntılar zamanı daha bir qiymətli tapıntı əldə edilmişdir. Bu, təxminən 300 min il bundan qabaqki insanın çənə sümüyüdür. Biyoloq Profesor Dəmir Hacıyev müəyyənləşdirir ki, bu çənə sümüyü ilk qədim paleontrop tipli insana aiddir. Bu nadir tapıntı dünyada 5-ci, SSR-də isə ilk tapıntıdır. Odur ki, dünya alimlərinin böyük marağına səbəb olmuşdur. Əsrlərdən yadigar qalmış bu təbii mağaralar, müasir və gələcək nəsillərə hələ çox sirrlər açacaqdır.